Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan Silahlı Qüvvələri bölmələrinin qəsdən törətdiyi təxribat nəticəsində Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu Novruzəlizadə Orxan İlxan oğlu şəhid olub. Bir qaz xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda deyilir ki, Azərbaycan ordusunun bölmələri tərəfindən qəti cavab tədbirləri görülür. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid hərbi qulluqçumuzun yaxınlarına dərin hüzünlə başsağlığı verir. Allah rəhmət eləsin.